Beynəlxalq Avrasiya Mətbuat Fondu ilə Yaponiyanın Azərbaycandakı səfirliyinin birgə həyata keçirdiyi Tərtər rayonunun minalardan təmizlənməsi üçün təchizatların təmin edilməsi layihəsinin təqdimat mərasimi keçirilib. Beynəlxalq Avrasiya Mətbuat Fondunun Tərtər Regional Peşə Təlim Mərkəzində başlanan açılışda fondun prezidenti Umud Mirzəyev, Yaponiyanın Azərbaycandakı səfiri Vada Çuniçi, Mina Təmizləmə Agentliyinin Əməliyyat Şöbəsinin müdürü Ramil Əzizov və Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov çıxış ediblər. Layihənin əsas məqsədi anamanın tapşırığı ilə fəaliyyət göstərən fondun icma mina aksiyası komandasının Tərtər rayonunda mövcud olan mina və partlamamış sursatların təmizlənməsində istifadəsi üçün 11 ədəd mina detektoru, 11 ədəd qoruyucu geyimdəsi və Yaponiyanın Mitsubishi şirkətinin istehsal olan 1 ədəd pikapla təmin etməklə Azərbaycanda həyata keçirilən mina və partlamamış sursatların təmizləmə fəaliyyətinin tezləşdirilməsi və Tərtər rayonunda daha təhlükəsiz şəraitin təmin olunmasıdır. Ümid edirik ki, bu layihə ilə Azərbaycanda mina təmizləməyə az da olsa dəstək ola biləcəyik. Layihə 11 mina axtaranı bütün lazımi avadanlıqlar və nəqliyyat vasitəsi ilə təmin edir. Yaponiya şirkəti Qarabağda yaşıl enerji zonasının yaradılması üçün master plan da hazırlayıb. Plan əsasında daha konkret addımlar atacağıq. Xatırladaq ki, Beynəlxalq Avrasiya Mətbuat Fondunun İcma Mina Aksiyası komandası artıq 20 ildən artıqdır ki, Azərbaycan ərazilərində mina və partlamamış sursatların təmizlənməsi fəaliyyətini həyata keçirir.